Əgər salam dostlar, mən Abdullah. Bu gün ilə qarşılaşdıq. Bu da başında gördüyünüz kimi sizə GameVerse tokenini təqdim edəcəm. Bu video bu nədir, nə deyil, nə işə yarayır, hərsa haqqında məlumat verməyə çalışdım. Video gətirdim kanalıma abunə olma, videonu bəyən və daha çox təzə videolar görmək istəyirsinizsə, zəhmət olmasa mənbə bildirmə yerdən çıxartmayın dostlar. Əgər bunların hamısını seçəcək video. Gördüyünüz kimi saytımızın ana səhifəsi bu şəkildə. Daxili qaçbəbə bir səhifədir. Arxa planda gördüyünüz kimi dostlar, arxa planda bir oyun videoları. Maşın gəlir də maşınla əlaqəli olacaq, daha sonra döyüş oyunu olacaq, daha sonra basketbol oyunu olacaq dostlar. Yəni bütün oyunları bir-birinə yerləşdirəcək və nə oyun platforması çıxardacaq. Təbii ki, bu oyun platformasından həm də pul qazanmaq olacaq dostlar. Bu da o ən yaxşı tərəflərindən bir olacaq. Burada light paper deyə bir bölüm vardır. Sözsüz so, light paper-ə daxil olum. Gördünüz kimi, Lightpaper qarşımıza açılır. Belə bir e, GameVerse Lightpaperdir, dostlar. Burada ümumən GameVerse haqqında məlumat verir. DeFi və NFT-nin birləşməsindən əmələ gəlir, dostlar. Bu e, özlərinin yayın platforması və sər də açmaq kimi hədəfləri var. Bu, bu platformanı atacaqlar, dostlar. Özlərinin yayınçılar birləşdirəcəklər. O yayınçılar bu oyunları və ya digər oyunları oynayacaqlar, dostlar. Təbii ki, siz o yayınçıları da bu platforma üst tokenləri də bağış edə biləcəksiniz. Yəni bunlarla çox möhtəşəm imkanlar sahəlidir. Sizə girib hamısında yarağlana bilərsiniz aşağına nəmdürdü free to play və play to win var dostlar gördünüz ki bunların ikisini də dəyərləndirə bilərsiniz. Yəni biri var pulsuz oynaya bilərsiniz və biri də dostlar bet qoyaraq oynaya bilərsiz. Məsələn 5 dollara qoyub 5 dollara siz qoyursunuz, ondan 10 dolları götürürsüz belə burada, verir, dostlar. Burda token haqqında məlumat verəcək. Play to earn deyib bir bölmə atıb danışır. Yəni əgər siz burada oynayacaqsınızsa hələcəncə özünüzə vallet vəsait yaratmalısınız dostlar. Niyə? Çünki sizin pulunuzu yığılacaq bir köçləq vəsaitlə. Burada kooperasionlar ha, haqqında məlumat verir dostlar. Həmin gündə beta sürümdə çıxacaq. Beta sürümün onaylandığıdan sonra artıq əsas sürümdə meydana gələcək. Burada aşağı yəndicə problem və zərq var. Bu problemlər nədir? İlkincə bu problemlər və həllərini verib dostlar. Gördüyünüz kimi girib araşdıra bilərsiniz. Sizə sizə Türknet.tv-də oxuya bilərsiniz. Evlak bəbər dedim ki, təfərrünün ibarət, dəqiqən gözəl bəbərdir. Mənim bəyəndiyim veb dizaynı vəsait olsun. Maraqlısa girib hamısını bir-bir oxuya bilərsiniz dostlar burdan. Təbii ki, mən indi hamısını oxumayacağam dostlar. Niyə? Çünki artıq mənim bu haqqında məlumatım var. Siz məlumatlı gəlsə girib oxuya bilərsiniz dostlar. Mən çıxıram və veb saytı açar çəkib oynamağa başlayıram. Yani, oynamağa deyil, baxmağa başladım dostlar. Burada gördüyünüz kimi yeməklə bu hal nələrlə iş birləyəcəklər. Dota 2 ilə iş birləyəcəklər, League of Legends ilə, kontraktla, FIFA 2021 ilə dostlar və s. Bunlarla özləncə də eş bir edəcəklər. Burada NFT platformaları haqqında məlumat verdisə, VR boxla oynanacaq oyunlar belə çıxardacaqlar. Gələcək hədəflər böyükdür burda ebondus er connect wiz gamer. Deyər dostlar, əgər gamer isinizsə, YouTube kanalımızla əlaqə varsa, bunlarla işbirliyi edə bilərsiniz və ona sizə həbsən gözəl məbləğdə pul ödəyəcəklər. Siz onların oyununu tanıtmaq və ya oynamağınıza görə. Aşağıda da burada medium post var, dostlar, gördüyünüz kimi desentralizasiya olunmuş veb sayt olacaq. Daha sonra NFT-ləri alıb sata biləcəyiniz bir veb sayt olacaq və game oyun oynaya biləcəyiniz bir yer yenə olacaq. Burada kripto bu pullar haqqında məlumatı, Alpha Test Nest-dən istifadəciləri dostlar, Dota 2, CS:GO, Fortnite və kimi e, onların düzəldiltdiyi proqram istə tərafından düzəldiləcək oyunları. Burada token haqqında məlumat eləy, NFT-ləri, farminglər və s.ə.yə girib hərsinizə bilərsiz. Burada partnerliklər olacaq. Daha sonra affiliate, yəni referans sistemi olacaq, idarə sistemi olacaq və s. Olacaq. Burada marketplace-də NFT swap yaradılacaq və sonra cross-chain də bunların komandaları Manuel var, Paulo var, Lily var, Kevin var, Mark var. Ondan sonra Camilleri və Steve Guides var, Ali var, Tony var, George var. Burada aşağı ilə dostlar, gələcəkdəki haqqında məlumatı, gələcəkdə nə ola bilər? əcazətə işlər haqqında məlumat verəcəyəm. Yəni hələlik komiksun yazır. Burada səndə supportdu, game nə təvizə. Əgər hər hansı bir məlumat tələbinizə və yaxud da hər hansı bir sualınız varsa bura yaza bilərsiniz. İşləşib biz və sər yərsə də ora yaza bilərsiniz. Burada komitet haqqında məlumatdır dostlar. Gördüyünüz kimi komitet bunlardır. Telegram, Twitter hesabları və deyəsə burada bütün haqqlar qorunur dostlar. 2022-ci il gördüyünüz kimi artıq onda yenilidir. Arşağı deyirəm 340 nəfər takipçiləri var. Twitterdə məndə takip etdirəm 341 olur. Ən son postları budur dostlar. Elanmaqla bağlı Mən də like atıram və bunu RT edirəm dostlar. Əl ən əsası aşağıımda burda belə bir post də var Happy New Year deyir dostlar. Gördüyünüz kimi belə bir post atıblar və axırda bu yaranıq həqiqətən maraqlı bir post olub. Mən bəyəndim. İndi siz dincələyə bilərsiniz. E, digər postların hamısını bir-bir burdan maraqlıca gəlin incələyin dostlar. E, burda belə bir tweet ilə. Artıq burdan çıxa bilərəm. Mən bunların Telegram səhifələrini incələyə bilərəm dostlar. Telegram səhifələrində admin kimdir və s. də onlar haqqında məlumat ala bilərəm. E, burdan çıxıram dostlar daxil olam gameversion.net ofisə dostlar. Gördüyünüz kimi bura daxil olduqda qarşıma belə bir səhifə açılır. Bunlarda join group deyib siz qruplarına qoşuluram. Crypto approve deyirəm. Belə baxıram və burada mənə bir hesablama verir dostlar. He, məndə bu hesabın cavabı 23-dür. 23 20 tiklasyon artıq mən buranı keçdim və gəlib burada söhbətlər eləyə bilərəm. Hər hansı bir sualınız varsa dostlar, burada yaza bilərəm, çörüşə bilərəm. Gördüyünüz kimi admin və sərlər hamısı burada aktivdir. Bütün suallarınıza anba an cavab verir. Əsla ləvəz vasitə çəkinmədən burada verə bilərsiniz. Burada gördüyünüz kimi K qrupları ləvəzərlə iş birləşdirirlər, daha çox insan cəlb etməklə. Burada belə bir Youtuberə reklam eləyirlər dostlar, gördüyünüz kimi 180 min abunəsi var. Burada gördüyünüz kimi komentlər eladıblar. Vietnam, Çin, Rusya və s. girib qatla bilərsiniz, maraqlıdırsa. Burada Ə burda coin bulardan o bularaq səs verə bilərsiniz. Coin votdan və səri coin snipperdən, Redditdən və səri dostlar səs verməyi yaddan çıxartmayın. Artıq burdan da çıxa bilərəm dostlar. Məncə hər şey haqqında məlumat verdim. Heç nə qalmadı dostlar. Bir də nə r white paperə daxılıb şey haqqında məlumat verə bilərəm. Roadmaplər və səri haqqında məlumat verdim. White paperdə də dibə uzaxa bilərsiniz. Bu günü bu qədər dostlar. Kanalıma abunə olmağı, vidan bə məndə çöp təzə videolar gəlməyini istəyirsinizsə, yoruma toxunu mə bildirməyi yaddan çıxartmayın. Gələcək videolarda görüşdə. Sağ olun, sağ olun.